Bismillahirrahmanirrahim. Kur'an tefsir dersi biz kalmıştı 24. ayada Bakara suresi. Buyur Allah tebaraka ve teala fe in eğer lem tef'alu edebilmesiz bu işi ve lem tef'alu ve edebilmesiz esvah yani peygamber kimi peygamber getiririz. Aleyhisselam kimi imam getiririz. Kur'an kimi kitap getiririz. Fettegun nara alleti fettegu tekinun en nara o attan ki alleti hansı ki ve guduha onun odunları ennasu insanlar da var hicaretu taşlardı taştı uiddet lil kafirin ki hazırlanıp o iddet yani hazırlanmıştır mesuf eyli bu mazide kesmiş zaman hazırlamıştır kafirler için uiddet lil kafirin burada hadislerde var buyurur İmam Sadık Aleyhisselam'ın hadis var diye bu sizin odunuz ki var yandırırsınız o cehennemin 70 hissesinin bir hissesidir 70 faizinin bir faizi belə deyil. Cehennem de 70 defa söndürülüp suyla sonra bu yanı əmələ gəlib bu od yani söndürülüp sonra alovlanıb da belədir və əgər o od qalsaydı yani həmin odun olsaydı heç kəs onu bu dünyada yandırıb sonra söndürə bilməzdi və həmin od ki biz yandırırıq o da qiyamət günündə gətiriləcək və atılacaq cehennem oduna və o çox möhkəm səs salacaq o həmin o dünyadakı od elə bir səs ki heç bir mələk müqərrəb mələk qalmayacaq heç bir peyğəmbər qalmayacaq. Hamısı düz çözə gəlir. Onun səsindən yani, qorxusunun səsindən. Yani o da güclü oldu, təhnəmli oldu ki, bu oda təsir eləyəcək, yani, dünyadakı oda. Və bəşir müjdə ver, bəşir əmri verildi. Fa'alə yufa'ilu fa'ili. Təfil babındandı, bəşir yubəşir, bəşir. Müjdə ver, əllədinə kümə? Bəşir əntə, fe'il fa'il. Müjdə versən, əllədinə o kəslərə ki, məhfulun bihdi. Əmənu, iman gətiriblər, və əməl-əs-salihat və salih işlər görüblər. Enne hayiqatan lahum onlar için cennetin cennetler var. Bu enne yani cennetun elədi cennetin. Din elədi onlar. Sağdan nesb alınlar. Kadın cəmi nesbi de kəsri ne olur. Onlar için cennetler var. Müjdə ver onlara. Təcri axır. O cennetten belə sifəti var. Cümlə sifət cümləsi gələcəyindir. Təcri axır. Min tahtiha. Min tahtiha onun altından. El enharını axır. Təcrinin faili gələcək. El enharu. Çaylar. Kullama her zaman ki ruzigu ruzi verildi minha o meyvelerden cennetlerden min semaretin yani bir meyveden cennet meyvesinden rizqan olarsın ruzi verildi qalu deyərlər o zaman ki meyveden verildi olara ruzi ruzigunun faili yani məhfulun bihi rizqandır yani ruzigu vav orada naib faildir rizqan da ikinci məhfulun bihdir birinci məhfulunu bih silinib elə bil silinib ona bəzi faili gəlib failə düşüb yəni ruzqun vavı birinci məfulun bitdi. Hər zaman ki onlara ruzu verildi qalu deyərlər adəllədi bu o odur ki o şeydir ki ruzqna min qablu bundan qabaq ruzu verildi vermişdi bizə ruzqna min qabl ruzqna biz ruzu verildi min qabl bundan qabaq və veriləcək onlara utubihi gətiriləcək bihi o meyvə mutəşabihan oxşar halda yəni cənnət meyvələri bir-birinə oxşayır amma dadları ayrı-ayrıdır. Valahum ve onlar için fiha orada cennette azvacun hanımlar var mutahhara pak izleme nifastan vs. əqzardan çirkinliklerden pak sonra buyurur vahum fiha xalidun ve onlar orada əbədidirlər cennette əbədidirlər niye göre əbədidirlər? Çünkü niyetleri bu dünyada o idi ki həmişə Allah'a ibadet eləyə ona göre hadislerde de var ki ona göre niyetlerine göre hamısı gedir. Cəhənnəmə əbədi gedir. Çünki niyyəti bu idi ki, həmişə kafir olsun, günah eləsin. Və mömin də əksinə. İnnəllaha la yəstəhyi. Həqiqətən Allah la yəstəhyi. Həya eləməz, utanmaz. Ən yəlribə vura. Məsələn, bir misal çəkər. Yəni, misal çəkməyinə Allah utanmaz. Məsələn, ma bəuzətən. Məsələn, mah, yəni hər hansı bir misal, ma nəkirədir, məsələn, nəkirədir, ma nəkirəni daha da güzləndirir. Yəni, qeyri-müəyyənliyi. Hər hansı bir misal Allah vermək utanmaz. Bəxuzətən, ağız qanadı məsələn, fəma fəvqaha və ağız qanadından yuxarı olan milçək məsələn. Onu Allah utanmaz misal çəkməyə. Bu da rivayət var, buyurur İmam Sadıq Aleyhisselamdan. Allah bir misal çəkir. O ağız qanadın kiçiliyinə bir yerdə kiçiliyinə baxmayaraq, balacalığına baxmayaraq Allah ona misal çəkir, bütün fildə nə varsa fil,
O azğınatda da var. Bunda belə ki fil böyükdür, amma azğınat balacadır. Bir hadisdə də var ki, gəlirlər Peyğəmbərlə bir yanaşı. Allahla yanaşı Peyğəmbərin imamının adını çəkirlər, İmam Əlinin adını çəkirlər. İmam yani deyirlər, Allah istəsə, Muhammed istəsə, Ali istəsə, belə deyirlər. İmam Əlisən deyib, belə deməyin. Allahın Rəsulü daha doğrusu buyurur ki, belə deməyin. Bizim adımızı Allahla yanaşı qoymayın. Sümmət sözü işte deyin, yani sonra deyin. Əgər Allah istəsə, sonra Muhammed, sonra Ali istəsə. Çünki deyib, biz Allahın müqabilində bir şey ağzqanat kimi yani çox. Heç nə yani çox kiçik bir varlıq. Və sonra da onu işitən münafıqlar çıxdılar lağ eləyə eləyə. Allah Taala da bu işimə utanmaram belə misal çəkəm. Fəəmməlləzina amanu amma o kəslər ki iman gətirib fəyələmuna bilirlər ənnəhu o misal əl-haqqu haqt min Rabbihim olan Rəblərinə. Və əmməlləzina kəfəru və amma o kəslər ki küfr etdilər fəyəquluna istəyərlər. Mədə əradəllah, nə istəyir Allah? Bihada məsəl, bu misal demək də nə istəyir, nə istəyir, nə iradə edir. Yubillu bihi, azdırar bihi onun vasitəsi ilə, misalın vasitəsi ilə. Kəfirən, suni və yəhdi bihi kəfira və hidayət eləyər onunla o misalın vasitəsi ilə kəfira, çox suni. Sonra buyurur, və ma yubillu bihi və azdırmır misalın vasitəsi ilə Allah heç kəsi illəl fasıqin, fasıqlərdən başqa. İllə fasiqinə, yalnız fasiqləri azdırır. Fasiqlərin qabaqdan çıxmağa deyirlər. Bu da çünki Allahın dinindən çıxırlar, günah və nifaq eləyirlər. Onun qədər adları fasiq oldu. Əllədinə yanquduna, fasiqlər o kəslərdir ki, yanquduna, sındırarlar, nəqz edərlər ahdallahi, Allahın əhdini, Allahın misaqını, peymanını sındırarlar ki, onlar üçün götürülüb aləm-i zərrədə rububiyyət, nübuvvət və vilayət. O ahd peymanı sındırarlar, min ba'da mithaqihi, onu bərkiləndən sonra, ahd peymanı bərkiləndən sonra sındırarlar onu. Və yəqtağuna və kəsərlər, qırarlar, ma o şeyi ki, əmrallah bihi, əmr edib Allah bihi ona, nə əmr edib ən yusala birləşdirməyi, onu kəsərlər, qırarlar. Yəni, Əhl-i Beyt əleyhissalam birləşməyi əmr edib, ancaq onlar qırdılar. Və yufsidun və həmçin fəsad törədərlər fil ərzi yeryüzündə. Fil ərzi ulaikə onlar humul xasırun. Onlardır ziyan çəkmişlər, ziyan görmüşlər. Ulaikə mübtəda humul xasırun xəbər hum təhk üçün gəlib. Onlardır ziyan görmüşlər. Keyfə təkfurun billah. Necə küfr edirsiniz Allaha? Allaha necə küfr edirsiniz? Və kundum bir halda ki, vav haliyyət burada. Bir halda ki, kundum əmvətə. Ölüydiniz, yani atalarınızın belində nütfə idi, o mənə. Fəhiyyəkum Allah sizi diriltdi və sizə ruh daxil elədi. Thümmə yumitukum, sonra sizi öldürəcək bu dünyada, yani qəbirə atacaq. Thümmə yuhikum, yani qəbirdə yaşayasınız, yani qəbirdə diriləcək. Sonra thümmə eləyə duracaqım, sonra ona tərəf qaydasınız ahirətdə. Yani qəbirin içində də öləsiniz və bədəniniz, ruhunuz daxil olacaq. O həqiqi bədənə, yəni aləm bəzaqda da öləsiniz tezdən və qaydaca o ruh qaydasınız tezdən bədənə qıyamət günü. Turcaq onun qaydasını qaytarılasınız turcaq ona. Huba ləzi, o kəsdir ki, huba, muhtədad əlləzi xaləqə, o gəlir xəbər. O kəsdir ki, xaləqə ləkum yaratı sizin üçün ma o şey ki, hər o şey ki, xaləqə məhfulun behidir. Fil ərvi, yerdə cəmiyən hamsını təkid. Thümmə stəvə ilə səməyi, sonra möhkəmləndi, göyə tərəf getdi yəni. Yəni, iradəsini göyə yönətdi o mənə. Fəsəvvəhunna düzətdi o göyləri. Fəsəvvəhunna göyləri düzətdi. Nə qədər? Sabaq əsəmə vəyət yetdi, göy elədi. Və huvə bi kulli şeyin alim və o hər şeyə alimdir. Və o hər şeyə alimdir.